geçiyoruz. Geçiyoruz, geçiyoruz. Deyirəm daha nə, da özümdə bir ağır çəkmir, xeyir dua ver, da yekunlaşdıraq da. Ha, sən əskərsən, başa dönüm. Biz dedilər şabaş olacaq, ha, biz bayaqdan da oxumadığımız mahnı qalmadı. Nə dedilər oxuduq, ha, bir matın yəsidir, yəqəqəm, başa dönüm. Bu, amma arada hətta Söygahdan çıxdım, bir o son Eurovision mahnımız var, ona kimi oxudum. Ha, bir mat da pul vermirlər, bir olmaz axı. Ha, doyalım, özdə. Kimə deyirsən ki, biz nəsə pul zat? Deyir ki, pul məndə kartdadır. Müdiriyyətlə danışacağım mən. Dedim, sənin qadı varım, o post terminalla get qoyuraq, qoş çalsın kartı, bizim çıxarsın pul versin. Belə olmaz da sənin qadı varım. Canım üçün, mən belə başa düşürəm ki, biz duranda bu süfrənin şotunu da bizdən alacaqlar. Sənətkar, sən o elimin nəsə getdilər, verdilər, sənə sevirdilər? Mənim deyən, balaca uşağı yaxınlaşdı. Əlimdə 10 manat vardı. 10 manat vardı, verdi mənə, mən də qoydum cibimə. Biraz kesinden sonra gördüm ki, valideyni yakınlaşdı ki, mən uşağa 10 manat çupa çup salmaq için pul vermişim, sən əlindən almışsan uşağım. Dedim, bazı sənin başıma dönün qurum olun, mən uşaq pul uzatdı, mən də götürdüm, qoydum cimdən. Yok mu sənindi pul? Yok, qaytardım uşağım, pulunu qaytardım. Yeni bir dənə yoxlayardı da çıxandı bir dənə ki, sən boşa verin, deyin sən gedirlər, gəlinlə mənim qabağın kəsirik, nə tutduq onda tutduq ha. Eşk olsun Əhliman'a. Sağ ol. Əhliman orada bir dənə şey gəl. Can. Eşk olsun. Bəl, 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 bəl. Bəyimizi təbrik edəyək bəyimizi. Həmişə belə xoş günlərə, xoş şeylərə gələk sənin qadı alım. Sənə məndə. Mən bayaqdan elə gəlmədim qıraqdan. Ona belə qıraqdan baxırıq. Dəsən, bəyəmizin işimi çox olub, vaxtım olmayıb, çatdıra bilməyib nədir? Vaxta deyəm mən sən gəlini seçməyə tam özün. Biraz da şey edəm. Bir. Dünyada yoxdur günəşdən isti bir yer. Amma günəşdən də isti yer ata ocağıdır. Ay Əhliman, deyir, əlin üşür, əlini qızışdır, belin üşür, belini qızışdır, səhvim üstə ay ata, qulağımın divini qızışdır. Dur, ay ata, dur, yaman çox yattın, dur. Böyüksüz qalmışam ortalıqda, dur, ay ata, durma, böyüklü yələ. Giriş, giriş, giriş. Bizdən qatdan da. Soylamışam, ay dədə, qızdır
Müslüman düşmən 38-dən aşağı. Testimdə pozitiv çıxıb, itirmişəm ağzımın dadını. Testimdə pozitif çıxıb, itirmişəm ağzımın dadını. Mənim koronamın, mənim hər dərdimin dərmanı salay dədə. Dərmanı salay dədə. Sağ ol, ay sənətkar, sağ ol. Sağ ol, sənətkar, sağ ol. Ay gəlin. Ay can. Güllər açmısan ay gəlin. Sağ ol, sağ ol, qadan. Yuvanı tikən dişi quşdu. Onu əlində bərk saxla. Bir də gördün quşun uçdu. Unutma. Yuvanı yıxan da başqa bir dənə dişi quşdu. Amma onu deyim ki, o quş deyil. O quş Xalis bəy quşdu. Sağ ol, sağ ol, sağ ol. Ay, gəlin. Sağ ol, ay, gəlin. Əcəb başı aşağısan, ay gəlin, kaş həmişə belə olasan. Necə lazımdır? Çatan kimi qaynananla dilləşmə, ay gəlin, deməsinlər belə-belə olasan. Qaynatanın vaxtı-vaxtında yeməyin ver. Sağ ol, ay. Day uşağı çağırıb demə ki, get babana de, gəlib boğmalansın, ay gəlin. Yaşa! Sağ ol, yaşa! Güllər açmışsan, ay gəlin. Tellər açmışsan, ay gəlin. Ataya da ata lazımdı. Bravo! Bravo! Ataya ata lazımdı. Dostlar, ay dostlar, gəlin bura dəvət edək. Ay gəlin bura, ya, ya. Ay gəlin bura dəvət edək bəyimizin anasını. Anasını dəvət edək meydana gəlsin. Görsün necə evlad gətirib dünyaya. Ay, ana. Getmə, getmə, getmə. Ay, ana. Canım sən, gözüm sən, anam. Sənə qurban olam, sənə qurban olam. Ay, anam mənim, ay, canım mənim. Anam mənim, çox sevinir, anam mənim. Vay, vay, vay! Anam mənim, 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 an
Asakal bir daha təbrik edirik. Sənin qazvalım. Bəy bir daha təbrik edirik. Şad olsan. Eşq olsun. Şad olsa eşq olsun. Çox sağ ol. Gəlin deyir. Gəlin ağır olar. Hələ yenə deyirəm. Hələ geyik deyir. Yenə də öz üç gör nədir nədir. Nə deyir bu? Asakal deyir. Qabaqlar kişilər başındakı qarı papağı ilə belindəki qoşa lüləsi ilə quru-quru öskürəyi ilə tanınardı. Amma indiki bəzi kişilər elə yeriyir, elə giyinir, elə gülür. Adam belə baxır ona, görəm nə də. Bir yuxarı baxırsan, bir aşağı baxırsan, deyirsən əşi. Dəşimə qaldı, özü bilə. Ay məclisdəkilər! Ay məclisdəkilər! Ay məclisdəkilər! Sizin atama! Atama, atavziyye! Abi ne diyor abi? Salamlayıray! Nese kaldı o yeçunaştıra? Verem bence yeçunaştıra daha yoktu. Pul yok mu? Başkanı erittim. Dayaşı, kaynata, çıkart bir şirini bir. Ayşe, bende pul kalmadı. Ben töktüm şalağın başına da çabaşı. Bende de pul kalmış. Öyle de diyor, seftim seftim. 7 mat pul sefti sende. Dayaşı. Elma, ver bazarlı. Ağzalı sədası tutsun hər yanı Qəlblərdən çəkilsin həsrət dumanı Qoy yadına düşsün gəlinli çağın Anacan yola sal əsiz balanı Call out.